döyüşün od vurdu bizə. Elə bir sancıldı ox qəlbimizə. Təpədən dırnağa alışdıq yandıq. Bayis olanları Rəbbə tapşırdıq. Gül ətirli havada hər yan ağappaq idi. Mənim gördüyüm şəhid ölməmişdi, sağ idi. İlk dəfə bir şəhidlə yuxularda görüşdüm. Yadımda qalmayıbdı, necə, harada görüşdüm. Ölüm ayağında gülən şəhidim, qürurla dünyadan köçən şəhidim. Canın tapşırarkən gəldər ölümə, mən səndən qorxmuram deyən şəhidim. Arxası dağı görüb, qəlbini yağı görüb, küsüb tez barışdı, evin uşağı görüb. Bu olub qovulan bacıdır, gedən başımın tacıdır. Şəhid olub qardaşı, bu da hər dərddən acıdır. Qoparmayın şəhid adlayarımı, düşmənlər duymasın fəyadımı. Bilmirəm, sevinim ya ağlayım. Adın tarihlərdə yazdı şəhidə, haqqın dərgahına qalxdı şəhidə. Oyan ay buruq qatalı, İz qələbə sərbətini, qəhrəmanı, olduğu xalq, hər an xatirdəyə səni. Bu qudrətə oğlum arqız söylədi, göydəki hurilər, mələklər bu cür deyanətdən heyarətə gəldi. Göz yaşı ahıdı görüb bilərlər. Çox gözlədik şəhid Balaşat xəbərin gələ bəlkəmiz ki, tutmuş gönüllərdə şəhidlik sevinik gələ bəlkəmiz. Bey artık karay saldık, her ötenden haber aldık, ölümüne inanmadık, dedik özü gene belki. Ömrü yazar yazık kısa, kazak eli batıp yatar, gördükleri büyüyorsa, cuman derdinde belki. Değil. Buyurun. Evi yok tabii senin. Ben sana Murat'a hündürden. Şehir dolanı, seytenbirin koy altında, dillerinde buz donanı, alt duvaklı seçtirini, öbürüne çözen seçeni, Karabağ anamdır derip, yolunda candan çeçeni. Yollara dikilip gözlediğim ve çiçeğinin bir sözü, sönüp ürenin çözü, sesi satma balasına, yandım şehit anasına. Ne baş verdi o an söyle şehidi, söyle ne göründü ahı gözünle. Anlat meleklerimi kondu çiğnine, cennetimin kapısı açtı yüzüne. De, koyu kısa gelsin, gel Nazlı. Sen biraz daha. Şəhidlər bizim hamımızın şəhidimizdir. Siz elə bilməyin ki, bir dənə sizin şəhidiniz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid analarının qarşısında baş əyirəm. Mən də bir anayam. Necə ki, siz uşaqlarınıza yanırsınız, vallah biz də yanırıq. Mən hər səhər buradan keçirəm. O qədər özümü toplaya bilmirəm. Birinci onlara rəhmət oxuyuram. Yenə də deyirəm, Allah səbir versin.